يشهد بحق محمد ربه فاتح. Salam əziz tamaşaçılar, qəhrəmanları tanıyaq layihəmiz davam edir. Bugün çəkilişimiz Lənkəran şəhərindədir. Lənkəran şəhərinin igidlərindən biri olan, Lənkəranda Emin müəllim kimi tanınan bir igid cəsur döyüşçü şəhidimiz Şəhid Qurbanov Emil Vaqif oğlunun məzarını ziyarət edirik. Emin müəllim həm orta məktəbdə müəllim olub, hərbi hazırlıq üzrə müəllim olub, həm də Zirvə İdman Klubunda gənclərə ağır atletikadan dərs keçib. Burada gördüyünüz bu gənclər hamısı Eminin tələbələridir, Eminin dərs dediyi tələbələrdir. Biz bu çəkilişə görə məzarı ziyarət eləməyə görə bəlkə də qabaq zəhəndisəydik yüzlərlə insan olardı, amma pandemiyaya görə çox insanları narahat eləmədi. Sadəcə tələbələrindən bəziləri gəliblər, məzarını ziyarət edirlər. Allah Taala'dan şəhidimizə rəhmət diləyirik. İkinci Qarabağ savaşında tarix yazan igidlərdən biri də bizim şəhidimiz Emil Qurbanovdu. İnşallah Eminin bir neçə dostundan Emin müəllim haqqında xatirələrini biz bölüşməyi xahiş edirəm. Və ondan sonra çəkilişimiz şəhidimizin evində davam edir. Valideynləri daha yaxından bizə məlumat verərlər şəhidimizin həyatı haqqında. Nəsrullah qardaşımız həm Emin müəllimin tələbəsi olub, həm də yaxın dostlarından biri olub. Nəsrullah, biraz şəhidimiz haqqında danışkinən həm bir müəllim kimi, həm bir dost kimi necə idi? Emin müəllimlə bizim tanışdığımız 2008-ci ildə çəkir. 2008-ci ildə Zirvə İdman Klubunda onunla tanış olmuşam. Vaxt keçdikcə Emin bizə müəllim yox, qardaşlıq eləyib sözün əsli mənasında. Çox şeylər ondan öyrəndim. Ən əsas da namaz qılmağı, ibadət eləməyi ondan öyrəndim. Çox imanlı qardaş idi. Hətta burada qardaşlar ki var, onlar ev tikəndə çox əziyyət olub bizlə, kubik gəlib daşıyır, hər şey çox həddindən artıq bizə onun ölümə pis təsir edir, hələ də pis təsir edir. Doğma qardaşım kimi idi, yaşımız fərq çox idi aramızda, ancaq həddindən artıq yaxın idi. Demək olar ki, tez-tez görüşürdü, yaxınca belə danışanda ondan Qubadlı dolanda dedi ki, biz bunları niyə qovmuruq 30 ildir, bunlar onsuz qaçırlar. Demək çox şey var, çox pis təsir edir bizə onun ölümə, hələ də yer görsənir, çox sözləri qalıb, hələ də deyirik, güldürük, çox yaxşı qardaş idi, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, Emin müəllim şəhid olanda, mən Rusiyada yaşayıram, Facebookda minlərlə paylaşım var idi, Lənkəranda uşaqdan böyüyə, vəzifəli, mömin, bütün sahələrdə olan insanlar hamı şəkilini paylaşırdı, hamı onun haqqında xoş xatirələrini bildirirdi. Allah rəhmət eləsin şəhidimizi. İlkin qardaş, indi sizinlə biraz danışmaq istəyirəm. Bayaq çəkiliş yoxdur, qeyd elədi ki, o bizə müəllim yox, qardaş idi, biz qardaş edirmişik. Siz öz xatirələrinizi danışın. Xatirələr çoxdur. Emin bizə sadəcə müəllim olmayıb. Dediyim kimi, qardaşlıq eləyib. Yəni, yaxın olduğu hər bir qardaşın xeyrində, şərində, nə bilim, hər işimizə qaçıb. Düzdür, əvvəl müəllim kimi tanışdığımız Zirvə İdman Klubunda olub müəllim kimi, amma sonradan həqiqətən də bizə qardaşlıq eləyib. Valla, elə bil, öz doğma qardaşımızı itirmişik. Mən inanıram ki, bütün onu tanıyanlar bu cür fikirləşir. Həqiqətən də, hələ də yeri görsənir. Şəhidlikdən böyük zirvə yoxdur. Özü də bunu qəbul edirdi, özü də ibadət əhli idi, namaz qılırdı. O qazandı, şəhidlikdən uca məqam yoxdur. O şəhadəti ilə qazandı, amma bizlər onu itirdik, həqiqətən. Allah şəhadəti mübarək eləsin, Allah qardaşımıza rəhmət eləsin, sevənlərinə səbir versin, yaxın qardaşlarına səbir versin. Vallah, inşallah ümidimiz var ki, cənnətdə Allah bizlərə də qismət eləsə, ümidimiz var ki, cənnətdə inşallah görüşək. Tək təsəllimiz şəhidlik zirvəsidir, bir də cənnətdə onunla görüşməyimizdir. Allah qardaşımızı rəhmət eləsin. Deyirlər, müəllim peşəsi şərəfli peşədir. Ümumiyyətlə, dünyada şərəfli olmayan peşə yoxdur. Hər bir peşəni şərəfli eləyən şərəfli insanlardır. Fərqi yoxdur, fəhlə peşəsi də şərəflidir. Sürücülük də istənilən peşəyə şərəf gətirən o peşədə çalışan insanlardır.
Emin müəllim, qardaşlar da deyirlər, həm mömin olub, həm gördüyünüz bu cavanları həm imanlı yetişdirib, həm də ki bir sağlam idmançı kimi yetişdirib ki, yəni həyatda çətinliklər olanda, xüsusilə müharibə şəraiti elə bir şəraitdir ki, Qarabağ zonası, Qarabağ reliefinə görə dağlıq ərazidir. Yəni orada fiziki cəhətdən də sağlam olmaq lazımdır. Elə şəhidimiz özü də idmançı cüssəli igid bir oğlan olub. Həm uşaqları, həm tələbələrini bir idmançı kimi, sağlam idmançı, həm bir insan kimi kamil insan olmaq üçün hazırlayıb, həm də imanlı olmaq üçün hazırlayıb. Ona görə də şəhidimiz dünya durduqca da həmişə yaşayacaq, həmişə bizim qəlbimizdə yaşayacaq. Sizin kimi tələbələri var, həmişə onun xatirəsini uca tutursunuz. Emin müəllim təkcə Lənkəranın yox, təkcə öz yaşadığı kəndin, şəhərin yox, bütün Azərbaycanın fəxr edə biləcəyi bir oğuldur. Biz də fəxr edirik ki, Lənkəranın belə igidləri var, bizim adımızı uca eləyiblər bütün dünyada. Hamı fəxr edir belə bir şəhidimizlə, belə bir igidimizlə. Lənkərana Xan Lənkəran deyirlər. Xan Lənkəran həmişə Lənkəran xan olub və bu müharibədə də Lənkəran göstərdi. Lənkəranın igidləri göstərdilər ki, Lənkəran xandır. Həmişə ölkəmizin ən çətin günlərində Lənkəranlılar ön qabaqda gediblər, ön cəhbədə gediblər. Belə-belə gördüyünüz bu məzarlıqda 10 şəhid var. Operator qardaşımız bayaq hamısını çəkib, inşallah biz efirdə göstərərik. Emin müəllimin timsanında Allah təala bütün şəhidlərimizi rəhmət eləsin. Mən bura gələndə səhər bir balaca bir şeir yazmışam. O şeiri demək istəyirəm elə şəhid Emin müəllimin məzarı üstündə demək istəyirəm. Gerçəklərə dönməkdə fəqət nakam ümidlər, ən ali məqam sahibi yüksəkdir şəhidlər. Vermiş canını torpağa qeyrətli igidlər, hər kənddə şəhidlər qəbristanlığı vardır. Tarix boyu Xan Lənkəranın xanlığı vardır. Etmiş uca Allah sözünü dildə şuarın, sidqi ilə sevər aşiqi nalan necə yarın, eşqi Hüseyin məktəbi olmuş bu diyarın, gör bir vətən üçün neçə qurbanlığı vardır. Tarix boyu Xan Lənkəranın xanlığı vardır. Bir yanı talış dağlarıdır seyr elə hərdən, torpaq da öz ilhamın alır mavi Xəzərdən. Ya Rəbb, bu diyarı sən özün salma nəzərdən, hər kim səni dərk etməsə nadanlığı vardır. Tarix boyu Xan Lənkəranın xanlığı vardır. Torpaq anadır dərk eləyərsə bu əsası, övladı vətən məhşərə qoymaz ki qisası. Bir yer Həzi Aslanovun olmuşsa obası, hər bir doğulan körpənin aslanlığı vardır. Tarix boyu Xan Lənkəranın xanlığı vardır. Öz zəhməti ilə dolanır burada cəmaət, əhd eyləsə sadiq dayanır burada cəmaət. Azan səsinə sübh oyanır burada cəmaət, Allahına eşq ilə müsəlmanlığı vardır. Tarix boyu Xan Lənkəranın xanlığı vardır. Allah bütün şəhidlərimizi rəhmət eləsin, Lənkəran şəhidləri də onların içində. Allah sizdən də razı olsun ki, şəhidimizin xatirəsini belə əziz tutursunuz. İnşallah biz verilişimizi şəhidimizin ailəsində davam edəyərik. Çox sağ olun, Allah razı olsun sizdən. Sürəyya anam, elə mən də sizə Emilin anası kimi müraciət edirəm. Artıq sizə hamı belə tanıyır, Emilin anası kimi tanıyır. Belə bir igid oğul dünyaya gətirmişsiniz, tərbiyə eləmişsiniz. Vətən yolunda qurban vermişsiniz, şəhid vermişsiniz. Allah Allah sizə səbir versin, can sağlığı versin. Möhkəm olun, siz Eminin bir yadigarı var, Eminin bir qız övladı var inşallah. Allah Allah onun toyunu qismət eləsin, bu evdə bundan sonra ancaq şadlıqlar olsun. Ona görə sizə mən möhkəm can sağlığı arzu edirəm. Biraz ayağınızı da əzmişsiniz. Biraz ehtiyatlı olun, biraz, çünki sizə həmişə ehtiyac var, bu ailə, bu ev artıq bir ziyarətgaha çevrilib. Maşallah, Eminin o qədər dostları var. Biz belli çəkəndə məzarı üstünə getdik. Mən axşam sadəcə yazmışdım ki, Eminin yaxın dostlarından biri mənə yazsın. Mənə o qədər zənglər gəlib gecəyənə. Axırda xahiş elədim ki, qardaşlar, indi pandemiyaya görə çox adamı yığışmaq olmaz. 10-15 nəfər gəlsəz kifayət eləyər. Elə Eminin dostları haqqında biraz danışın, bilirəm, siz də yəqin tanıyırsınız onları, sizin də evinizə dostları ilə bir yerdə gəlir, dostları danışdılar öz xatirələrini, siz biraz danışın, dostlarına qarşı necə idi?
Emil belə bir uşaq idi ki, mən onun haqqında nə qədər danışsam qutaran da öyle, dastan yazsam qutaran da öyle. Uşaqlıqdan o özünü, ayrılığını, o biri uşaqlardan fərqli olmağını göstərirdi uşaqlıqdan. Emil çox həyatda mehriban, çalışqan, çox gözəl bir uşaq idi. Emil elə müharibədə də bunu sübut eləyib. Bütün divarlara yaza-yaza Xan Lənkəran dalınca hamını aparırmış. Hamı deyirlərmiş, müəllim belə deyir, getməliyik, vəssalam. Ölüm də olsa bura getməliyik. Onun qəhrəmanlığı tək elə o müharibədən görünmədi. O sentyabrın 12-si iki nəfər adam, uşaq buradan aparmışdı idmana. İdmanda o uşaqlardan biri birinci yeri tutub, biri üçüncü yeri. Hələ o uşaqların heç podarkası da verilməyib, qaldı yarımcıq. Ona görə onu çağıranda dedim, Emil, müharibə onsuz da bir həftəyə qutaran deyil ki, sən bir işlərini yeri-beyir elə, sonra get. Emil dedi ki, yox ana, indi deyiblər, mən getməliyim, tapışırmışam. Hamı bilir, Mikail müəllim də bilir, o uşağa nə olunacaq. Ondan qabaq bir dənə uşaq Göyşabanda yaşayırdı, indi Bakıda yaşayır. O getdi, birinci yer tutdu, ona 07 hədiyəsi verdilər. Həmən uşaq o 07-ni sürmək istəmirdi, adı Nurudur. Gətdi, dedi müəllim, bu sizin zəhmətinizdir, məni yetişdirmişsiniz. Müəllim ona dedi ki, o sənin öz zəhmətində, halal xoşun olsun, get sür. Get, hələ bundan sonra bizim belə işlərimiz çox olacaq, get sür. Emil yəni elə bir şəxsiyyət idi ki, elə bir uşaq idi ki, dalınca dostları aparmağı bacarırdı. Çox da dostları var idi, idmandan bir dostları var idi, orta məktəbdən bir dostları var idi. Emilin həyətdə qorqonşudan bir dostları var idi. Yəni Emil, bəli, müəllim yoldaşları o gün gəlmişdi, məktəbin direktoru Ülviyyə xanım gəldi. Deyir, o mənim balaca qardaşım idi. Nə qədər burada ağladı, hədiyə zad gətirmişdi, təqdim elədi, getdi. Emil yəni hara gedirdi, dost canlı. Emil çeçin uşaq idi, təmiz uşaq idi, yalançılığı sevməzdi. Yalandan danışan uşaqdan acığı gələr, dalda qeybət elədi. Özü də çox dindar idi, çox hədsiz dindar idi. Mən də dindaram, mənim atam axın olub. Ancaq mən o qədər dindar deyiləm. O qədər dindar idi ki, mən bəzən ona acığım tuturdu, belə eləmə. Gəlib deyirdi, baba ocaq nə yaxla getdi, gəldi. Baba da uşaqlar bilirlər. 40 kilometr. Ha, 40-50. Deyirdim, Emil, sən bu bədənə baba ocaq, indi ayaqların suluq oldu. Deyirdi, yox, ana, gör mən kimin dalınca gedirəm. Yox, yox. Ondan məscidə gedərdi 5-ci günlər namaz qılmağa. Çox hədsiz dindar idi. Dini sevirdi. Həmişə də deyirdi, mənə sual verirdi. Ana, bu Muğamzad nə deyib, elə şöhrətə çalıblar. Ana laylası. Balacalıqda mənə layla çalmışsa, mənə deyirdi. Deyirdi mənə, Emil. Ancaq mənim qızım var, o layladan acığı gəlir. Layla çalanda deyir ki, yenə də şeylədini, layla istəmir. Ancaq Emilin layladan xoşu gələrdi. Emil belə bir uşaq idi ki, nə bilim, olandan məni xoşbəxt eləmişdi, çox. Heç onun bir dənə avara işi, pis hərəkəti, yanlış hərəkəti mənim üzümə gəlməyib, indiyəcə gəlməyib. Emil müharibədə də belə olub. Bütün divarlara yazıb, Xan Lənkəran, Xan Lənkəran, Xan Lənkəran. Hamı o sözlə onun dalınca gedib. O sözlə onun dalınca gedib. Onun komandiri də bunu təsdiq elədi. Getdim, görüşdüm. Ondan olan uşaqlar da bunu təsdiq elədi ki, ana, Emil bura düşənə içində başqa uşaq idi. Başqa cürü idi. İndi mən devlətimlə onun yüksək qiymətləndirməsini istəyirəm. Ona görə bax, Amerikadan, bax, Kanadadan, bax, Ukraynadan, Moskvadan
Əkillər də var üstündə, onların hamısı oradan göndərənlər, oradan hələ o düşdü koronavirus devrinə. Əyəm koronavirus devri olmasaydı, mənim uşağım daha şöhrətli olardı. Koronavirus idi, ay yollar bağlıdır, ay bu olmaz, ay olmaz. Allahın bir dəyəm çadırını qoymurdular, ancaq onun üçün qoydu. Şəxsən onu icra aparatının özü orada çıxış eləyib bastıranda, dedi, mən bu müəllimi şəxsən tanıyıram. Bizim icra, dedi, mən bu müəllimi şəxsən tanıyıram. Ona görə Emildən nə qədər danışsam, gecə-gündüz oturub danışsam, qutaran da öyle. Gecə-gündüz oturub danışsam. Devlətimə də minnətdaram, torpaqlar alındı, bir gözümüz güldü, biri ağladı. Eybi yoxdur, Emil kimi 3000-dən, 2800 nə qədər, 3000-ə yaxın şəhid olub. O 3000-i vur 3-ə. Ailələr məhv olub, uşaqlar yetim qalıb, gəlinlər başsız qaldı. Ancaq yenə də onunla Ali Baş Komandana minnətdar olam. Əyəm Emil kimi mənim 5 dənə də oğlum olsaydı, mənim balam, mən onu verərdim vətən uğrunda. Vətən uğrunda verərdim, uf da deməzdim. Oğlan uşağı nə üçündür? Vətən üçün. Gözün aydın, oğlun olub, vətən üçün. Allaha min şükür, oğlum başımı elədi. O şəhidliyinlə danışım, o hələ müharibə başlamamışdan, 27-sə ki müharibə başlayıb, hələ ona qalmış 22-si zadı, 5-6 gün ondan qabaq Güloğlan yazıb, o müəllim heyətində işləyir yüksək vəzifədə. Güloğlan yazıb, onu telefondan çıxar, qoy onu da çəksinlər, sübut. Yox, verərsin mənə, biz montajda əlavə eləyərik. Ay, sağ ol. Güloğlan deyir ki, yazıb orada. Belə bir qəhrəman var, hələ müharibə başlamamışdan o qəhrəman deyirdi ki, mən müharibəyə getsəm şəhid olacaq. Heç bizim də xəbərimiz yox. O sözünü deyib, burada deyib gedib ki, müharibə başlasam, mən gedib iştirak eləcəm, şəhid olacaq. O sözlər yazılı bütün dostanışında da var. Deməli, bu elə müharibənin sorağını biraz eşidirmiş. Hələ güman eləmirdilər, çox vaxt deyirdilər, bir gün olacaq, belə olacaq, elə olacaq. Bu birdən ki oldu, baş komandamızı əsəbləşdirdilər. Bu da dedi ki, hə, indi müharibənin vaxtıdır. Oldu, getdi. Hələ o momentdə o deyirmiş ki, mən getsəm şəhid olacaq. Şəhidlik gözəl zirvədir, şəhidlik belədir. Mən mübariz İbrahim öləndə, otdum televizorun qabağında ağladım, dedim, ora bax, o cür oğlan, ne müəllim ailəsində böyəlmişdi də, necə oldu belə? Dedi, ona yaxşı ki, o elə şəhid olub, əla olub, indi o şəhidliklə o ucalacaq, dünya onu tanıyacaq, dünya onun səsini biləcək. Ahirəti qazanır. Ay, sağ ol, ahirəti qazanır. Yaxşı, 60-80 il yaşayıb, onsuz da öləcək də, öləcək də, hamı öləcək. Ancaq ölmək deyəndə oğlum, o mənim ölümümdən elə qorxurdu. O məni o qıd istəyirdi və bu da iki dostu buradadır. O atasını ata kimi başqa cür istəyirdi, məni o başqa cür istəyirdi. Bilmirəm o da Allah talanın nə qüvvəsi idi, nə işi idi. O hər gün məni öpməli idi dodaqlarımla. O şəhid olunda dedim, Emil gəldi, dodağını öpəcəyəm. Heç öpə bilmədim, yalancı çıxdım, öpmədim. Emil Bələk, bilirsən ha, bilirsən ha, ananı öpəndə, gedəndə cənnət adamın necə ayağının altında olur. Bilir, uyu sənə qurban, sən mən yerləşdirərsən. Bir gün bir hüzürdən gəlmişdim, əziz oğlum. Gəldi, ana mənə topuşum deyirdi. Topuşum, ardından dedim, Emir kuhnadayım, geç eve gəlirəm. Gəldi kuhnaya, bir dənə kuhnaya stov qoymuşam, iş görəndə otururam. Gəldi, orada oturdu, baxdı mənə, birdən böyle topuşum ağlamışam. Dedi, mən Rafailəm ölmüşdü, oraya getmişdim. Sənə deməmişəm ağlama gedəndə. Dedim, Emir, adım onu ağlamış ki, başıma dedim. Adım öz ölülərini ağlayır, qardaş, bacı, o birisi. Dedim, Emil, bir də bir sən niyə ağladın? Niyə? Dedim, elə mənim içəri girməyəm, Rafailin meydini aparırdılar.
Elə qapıdan çıxan kimi maşına qoydular, apardılar. Qabaqca nə gözəl aləmdə yaşamışıq. Ər-Rəhman deyərdilər, oxu-oxu aparardılar çiyində. İndi çıxan kimi maşına qoyurlar, aparırlar. Belə, tabucum, sən 90 yaşında öl. Mən səni bax bu çiyinimlə əlində verirəm. Bu çiyinimlə aparacaq, maşına qoymayacaq. Hara istəsən aparacaq. Mən sən maşına aparmaram. Dedi də durdu, güldü, mən qucaqladı, getdi. Getdi kuhnaya, televizor açdı, mən də onu da alınca getdim. Dedim, Emil, mənim ölümümdən qorxursan, elə belə. Dedi, yox, ana, Allah eləməsin sənə bir şey olsun. Mən yaşaya bilmərəm. Ancaq mən indi yaşayıram. Dedi ki, mən yaşaya bilmərəm. Dedim, Emil, mənim taylarım, yaşlarım. Çox ölüm mənim balam. İndi belə devrandı ki, ay koronavirus, ay obrisi, obrisi. Maşallah, maşallah. Mənim taylarım ölüm. Öldüm elədim, fikir eləməyəsən. Yox, yox, Allah eləməsin. Nə atıya, nə sənə bir şey olmaz. O biri nə işləndə ki, o oğlan uşaqlar anasının üzünə qolub atasını belə eləyədi. Küsin başımıza, o dünyanı bu dünyada yandırırsınız. Sağlığında qiymət ver. Öləndən sonra nə inirsən o qiyməti, sağlığında ver. Onun bana belə kəlmələri də var idi. Hiç olmasa çox... yuxularda görürsün onu. Onu çox yuxularda görürdüm mən balam. Ancaq indi ölüb torbağa gedəndən görə bilmirəm. Gördüyüm də olur, arxadan görürəm. O gün görürəm qızı bizdə divanda uzanıb. Qızının başına, kreslonun başında da, o kresloda qızın başına sığal çəkir. Qızının başına. Ancaq onun əlini zadı görürəm, məsələn, üzüdən görmürəm. Həm də orada öləndə 29-u, mən axşam yuxu gördüm. Gördüm, mən kresloda oturmuşam, o da evdə. Əlini belə uzatdı mənə, nəsə dedi, güldük, o yadımdan çıxıb. Əlini uzatdı mənə, mən də əlimi belə uzatdım ki, tutum onu. Əlim əlinə çatmadı uşağımın. Nə qid elədim, o belə dartındı, mən dartındım. Tuta bilmədi əlimizi. Durdum, dedim, Allah xeyrə döndər, bu nə yoxuydu. Elə həmən gündə işitdim, bir şəhid oldu. O ölən Mamətdə də əl atdı mənə ki, əlimi tutsun, tuta bilmədi. Nə o tutdu, nə mən, tuta bilmədik. Ancaq çox yuxular görərdim, çox. O əskərlikdə olanda da bir xata iş oldu. Mən onu yuxuda gördüm, gördüm at gəldi, bir qırmızı at belə dolandı, onu götürdü, apardı. Ondan sonra ucaldı, ondan sonra qutardı oraya, nə müqabiləsi gəldi, işinə başladı. Mən həmişə yuxularımı görürəm, həmişə. Ancaq iki aydır ölüb, mən onun sifətini görmürəm. Görə bilmirəm. Heydər Əliyev fondundan sağ olsunlar, gəldilər ya da saldılar. Həmən gecə yuxuda gördüm ki, gəlirəm bunlara, bunlarda bir dənə belə çəmədən var. Qədimdə o çəmədənlər var idi, toylara qoyardılar. O çəmədən var. Çəmədanı görürəm, belə sevincək olurum, deyirəm ki, bu çəmədanı Emil gətirib. Bu çəmədanı Emil gətirib. Ayıldım, gördüm, çəmədən zat yoxdur. Gəldim bura, qız dedi ki, Heydər Əliyev fondundan gəlmişdilər, bəs belə belə. Dedim, mən onun yuxusunu gördüm. Bir dəfə də gördüm, alma bağıdır. Gedir, onun yerişi var idi, dedim, hansı muskulları var idi, belə yeri. Gördüm, arxadan gedir. Baxıram, deyirəm, bu Emildir də, gedir. Mənə deyirlər, bu alma bağıdır. Alma bağıdır, onunla elə gedir. Da üzün görmürəm. Nəysə, bu iki aydır yuxu. Yaxşı görmürəm onu. Ancaq belə-belə yuxular görürəm. Ancaq əvvəl elə yuxular görərdim. Elə görərdim. Hamı da düz çıxardı. Hamı. Mənim qızım indi oradan deyir, ana, sənə qurbanım, daha elə yuxular görmürəm. Dedim, bala, mənlə de. Yatıram yuxudur da görürəm. Beləncə. Onun bacısı ondan 8 il balacadır. Qoy, bunu da deyim, oğlum. O qızın saxlamasında düşdü pis devrana, 88-di. Dünya qarışdı, erməni müsürmən, Sumqayıt hadisəsi. O qızı ən çox Emil saxladı, ən çox.
Özü onu korkutardı, orada koku var, gitme. Orada ilan var, seni vuran. Dedim Emil, korkutma uşağıdır. Şey olar, belli de, ana korkutmasam gider tokaza da değer daha. Korkuturam ki değmesin. O kızı, indi o kız mahvoldu. Hakimdi, hospitalda işte. O kızı o sakladı. O bacını o sakladı. Menden çok. Mən gedirdim ora bura, vəziyyət pis, 88 təsəbbür elə. Ha, onda o qızı, o Nurdəni o saxladı. Adını da Qurandan götürmüşdüm, o xoş gəlirdi. Elə xoş gəlirdi uşağa, Qurandan ad qoyasan, Qurandan gəlirsən. O qızımın ikinci oğlu oldu, ona verdilər. Birincisi atasının adı, o da şəhiddi. Yezəmin atasının adı. O kızın ikinci uşağını dediler, Emil sen koy. Ona Hüseyin adı koydu. Ona Hüseyin adı koy. Şimdi de Hüseyin'i kucaklayır orada. Öyle hoş geldin Beliz'de. Ana sen değilsen atamakın olur. Ben bizim adımızı niye dini adı koymamışsa neyse. Bak sizin adınız hamısı dini adı. Dedim ben bulup. Mənə hiç pay çatdı ki, böyüyü babanla nənən qoydu, ikincini əmin qoydu, üçüncünü də Emilin adında əmisi qoymuşdu, bir də dəmisi. Hə, sən dəmisi, bir dənə Nuri də mənə çatdı, mən də onu Qurandan götürdüm. Nuri didə, Nuri də, Qurandan götürmüşüm. Elə sevinirdi. Çox dindar idi, çox dindar idi, çox mehriban idi dostlar üçün, çox... Da ne diyeyim sənə, deməklə qutarandı bağçada, uşaqlar bağçada, ay kişi, indi bağçaya 30 ildir keçib, bağça uşaqlarının əlaqəsi var. Mənim balamın ölüm kağızı gəldi, mən o ölüm kağızı oxudum, məni qani eləmədi. Orada yazılmışdı qəlpə yarasından. Mən getdim prokurorun göstərişinə əlinlə, ona baxdım. Mənim balamın sinəsində 5 dənə güllə yarası var idi. Özü sinəsində, arxasından yox, sinədən. Vurulduqca gedib qabağa, vurulduqca gedib idmançı uşaq. Ən nəhayət üzü daha gücü tükənir. Ona görə də mən getdim, onu ölüm kağızını dəyişdirdim məhkəmə ilə. İndi həmin ölüm kağızı əlimdədir. İndi xahiş edirəm, mənim balamın layiq olan yeri verilsin. Heç nə də balama qarşı gözüm yoxdur. Heç nə də var da dövlətdə ay bunu verərlər, ay dövlət onu versin, ay bunu. Heç nə də gözüm yoxdur, ancaq onun layiq olan yeri verir. Ailəmiz 4 uşaq və 2 nəfər də özümüz, ata, ana, 4 uşaqdır. 3-ü oğlandır. Emil 3-cü oğlandır. Son 5-i oğlandır daha doğrusu. Ondan sonra bir qız olub. Yəni o da Emildən çox kiçik idi, 8 il Emildən kiçik idi, bu 80-ci ildir, o 88-ci il. Emil uşaqlıqdan elə belə biraz fərqli uşaq idi, uşaqlıqdan idmanı çox sevirdi, idmanla məşğul olurdu. Yəni orta məktəbi də oxuyanda, demək, biraz 2 nömrəli məktəbdə oxudu, ondan sonra 6-cı sinifdən gəldi 7 nömrəli məktəbə, 7 nömrəli məktəbi tamamlayandan sonra gəldi, girdi Lənkəran Dövlət Universitetinin hərbi hazırlıq fakültəsi var idi, həmin fakültəyə. O fakültəyə də qutarandan sonra bir illik orduda hərbi xidmətdə oldu. Hərbi xidmətdə oldu, o hərbi xidmətə düşdü Beyləqan rayonuna və orada hərbi hissədə bu kəşfiyyatçı idi. Kəşfiyyatçı idi, yəni razvetkada deyirlər də ruslar. Kəşfiyyatçı idi, o qutarmağa, yəni bir il xidmət eləyəcəkdi institutdan sonra. Qutarmağa bir üç ay qalmış bu kursa getdi. Həmin kursu da bitirdi. Kursu bitirəndən sonra buna leytinat zvaniyası verildi. Leytinat zvaniyası verildi və ordudan necə hərbi xidmətdən təxris olundu, gəldi evə bir ildən sonra. Ancaq leytinat gəldi. Riyadova getmişdi, leytinat gəldi. Ondan sonra bunu bir çox çəkmədi, bir aya, yarım, nəsə belə bir şey çəkdi. Bunu apardılar, təzədən çağırdılar orduya. Leytinant kimi getdi, başladı orada xidmət eləməyə. 708 nömrəli hərbi hissə idi. Ondan sonra bu Tərtər rayonunda Səngərdə idi.
Səngərdə neçə müddət ermənilərlə üzbəüz qaldı. O orada xidmət elədi 5 il. 5 il ümumiyyətlə xidmət elədi leytinant kimi. Ondan sonra bəli, zabit kimi 5 il. Bəli, zabit kimi, labit kimi 5 il qulluq elədi. 5 il qulluq eləyəndən sonra gəldi Lənkərana, çıxdı zabitlikdən, gəldi Lənkərana. Lənkərana gəldi orta məktəbdə imtahanla. İmtahan verdi, qəbul olundu orta məktəbə müəllim. Orta məktəbdə həm hərbi müəllim, həm də ki, o tədris hissə müdiri gedirdə işləməyə başladı və eyni zamanda da idman klubu var, Zirvə İdman Klubu. Zirvə İdman Klubunda müəllim işlədi. Məşqçi. Məşqçi, bəli, məşqçi. Sonradan da müəyyən müddətdən sonra baş məşqçisi. Üzr istəyirəm, hansı idman növü ilə məşğul idi? O əvvəllər ümumiyyətlə güləşçi olub, güləşlə məşğul olub. Güləşdən sonra isə keçdi bu ağırlıq qaldırma. Ağır atletika. Ağır atletikaya, yəni ki, bu powerlifting deyirlər, nədir, belə bir şey o. Bu idman növü ilə məşğul olmağa başladı. Özü də dəfələrlə elə Respublika çempionu zadı olub, yəni ki, ağırlıq qaldırma üzrə, onlar ştanga, onlar da üç növ üzrə qaldırırlar da ştangı, yəni o üzrə çempion olub. Yəni prizləri də var, zalda da var, plus bunun o tələbələri var ki, həmin tələbələr nə ki Azərbaycanda, xarici dövlətlərdə də yəni ki, yer tutublar, çempion olublar, gəliblər. Yəni belə idmançı uşaqlar çox yetişdirirdi. Həm vətənpərvər, həm idmançı uşaqlar belə yetişdirirdi bu hər cür. İstər daha gedirdi orta məktəblərdən seçirdi, balaca-balaca uşaqları gətirirdi, məşq elətdirirdi. Öyrədirdi onları, görürsən uşaqlar bayava yetişirdilər. Onun tələbələri çoxdur, həddən artıq çoxdur. Hörməti də ki, yəni ki, bir insan kimi də bu o qədər rayonda hörmət qazanmışdı ki, yəni mən şəxsən öz payımı deyirəm, mən bilmirdim ki, yəni onun bu rayonda bu qədər hörməti var. Mən biləndən sonra vahiməyə gəldim, dəhşətə gəldim ki, bu cavan oğlandır, bunun gör nə boyda hörməti var, kimlər buna necə hörmət eləyir. Bunun biz biləndə ki, bu ayın 30-da, demək 27-si müharibə başladı, bunu 30-da, 30-u yox, 29-u gecə getməli idilər. Nə isə gecə getmədilər, səhər süb getdilər, səhər çağır. Bizi ayın 30-una düşdü. Onlar getdilər Azəbədiyə, orada hazırlıq keçməli idilər. Orada da sırası buna starşi leytinant, nə bilim, nəyəsə yazıblar starşi leytinant sıvaniyəsi. 5 il leytinant kimi xidmət elədiyinə görə, ola bilsin sırası starşi leytinant verildi və bu starşi leytinant formasını giydi və getdi. Əvvəl tağım komandiri kimi, sonradan da bunun sərəncamına qədər təqribən 60 nəfər adam verildi. Böyük komandiri vəzifəsi. Nəsə belənsi bir şey, indi nə gedir bilmirəm, nəsə belənsi bir şey. Bunlar da ki, bu adam da ki, o döyüşən dövrdə bizə hesab demirdi. Düz də arada bir telefonla danışırdı, zəng eləyirdi, özü zəng eləyirdi, biz heç vaxt zəng eləmirdik. Dostları özü də zəng eləyirdilər, biz zəng eləmirdik, deyirdi ki, yəni maniçilik eləməyək. Çünki bəzən deyirdi ki, dağa çıxırıq, zəng eləyirik. Deyirəm, dağa çıxsan, sallı göstərməz. Snayperlə, zadla vura bilərlər səni, ona görə şey eləmə. Onda da prostoy bir telefon idi, balaca telefon, knopka ilə. Yəni, şəkil çəkmək zad mümkün deyildi. Beləncə, o Ağzabədidən onları göndərirlər Füzuliyə. Füzulidə döyüşürlər bunlar necə lazımdır. Füzulidən ondan sonra bunlar gedir Cəbrailə. Cəbraili də alırlar, onun nə bilim neçədən də kəndin zadını alırlar. Ondan sonra bunları göndərirlər Zəngilana. Zəngilanı da azad eləyirlər düşməndən. Sonra da göndərirlər bunlar Qubadlıya. Qubadlını azad eləyirlər, sonradan Qubadlının kəndlərində döyüş gedir. Axırıncı o üç kənd ki, prezident elan elədi ki, bu üç kənd azad olundu. Həmin üç kəndi bunlar azad eləyiblər. Azad eləyəndən sonra onun bilməyimdə axırıncı kənddə bu yaralanıb və orada şəhid olub. Bu, demək, bunun əvvəlki bundan bölük komandiri olub bunun ki, biri, o buna ayı deyirmiş. Çünki bu çox güclü idi, həm də çox cəld idi. Çox cəld idi. Həm də o, yəni onun o çəkisinə baxmayaraq o çox cəld idi. Həm də çəkisi var idi. Çəkisi 110, 115, 120, 110 ilə 120 arası bunun hamısı çəkisi 110 ilə 120 arası olurdu. Yəni ki, o yarışlara gedəndə çəkisini çalardı 110 kilo. 110 kilo da yəni ki, yarışlara çıxardı.
O ağırlıq 200 neçə kilo, 200-dən 25 kilo bir də. Mənim yanımda 225 qaldırıb. Yəni ki, elə ondan da aşağı çəki ilə çempion olub hələ, elə olub. Yəni, belənsi qaldırırdı ağırlıq da. Məşqin özündə bu 200 kilo ilə məşq eləyirdi. 200 kiloluq daşlarla məşq eləyirdi. Bu elə bir hörmətə, elə bir şeyə malik idi. Orada buna komandiri ayı deyirdi. Plus bu, komandir də döyüş vaxtı o, deyəsən, şəhid olub rəhmətə gedib. Ancaq Allah rəhmətə, çox yaxşı komandir olub. Özdə Emilə qarşı da, yəni Emilin o bayavoy olması ilə əlaqədar Emili çox istəyirdi. Həddən artıq çox istəyirdi. Yəni onu mən bilmirəm. Yəni mənə onu deməyiblər. Dostlarından onunla bir yerdə vuruşan biri indi bu dəqiqə hal-hazırda sağdır. 40 gün komadan qalandan sonra həmin adam deyib ki, aylanda komadan deyib ki, Emil Məllimanı. O biləndən sonraki Emil şəhid olub, yazığı tutub ağlamay. İndi o gələcək danışacaq da, o da bədbəxt indi başından zadından çox şeydir, zədə alıb düzəldiblər indi onu, yığıblar indi. Biraz danışa bilir, yəni ki, yaxşıdır, danışa bilir, gəzə bilir, belənsi. Sonra dostları isə ona Akula deyərdilər. Akula deyərdilər, çünki bu erməninin üstünə gedəndə bu adamda qorxu hissi olmayıb, qorxu bilmirdi. Vəhşi kimi gedib erməninin üstünə qırıblar, töküblər bunlar erməniləri. İndi orada da Quballıda da mən nətər olub, necə olub, bunlar üç tərəfdən bunların üstünə hücum olub. Bunları göndəriblər qabağa, əmir verilib, bu da əmri icra eləyib, döyüş tapşırığını icra eləyib, gedib qabağa. Qabağa gedib, bu baxırlar ki, birdən-birə üç tərəfdən bunlara hücum olub, sağdan, soldan, qabağdan. Və bunun dəstəsindən Xeylaq bu və şəhid olub. Hansı döyüş şəraitində şəhid olmuşdu, nədən yaralanmışdı? Buna demək, mərmidən ya... Yox, deyim də, demək bu irəli gedəndə, irəli bu qabağa ki gediblər dəstəklə, bir dənə güllə gəlib dəyib onun çiynindən, buradan dəyib güllə. İndi avtomat gülləsi olub, nə gülləsi olub, bu çiynindən dəyib. Bir dənə güllə dəyib qolunun burasından. Qolun bu hissəsinə bir güllə dəyib, elə bil ki, o həmin güllə sağ tərəfdən məsəlçün atılıb, gəlib bura dəyib. Bir dənə güllə bu solnişin stibilçeniyə bu yerə dəyib, bu yerə dəyib, imtihası həmin güllə içəri keçə bilməyib. Cəmi 2-3 santı girib, onu da əllə çıxadıblar. Əllə çıxadıblar, sonradan o ekspert də əllə çıxarılıb. Bir dənə də güllə yenə sol tərəfdən pisəri atılıb güllə. Sol tərəfdən atılan güllə bunun buradan, döşünün bu hissəsindən girib və gəlib buradan çıxıb, bu biri tərəfdən çıxıb. Ondan sonra bu öncə yıxılmırmış da bu adam. Buna güllə dəyir, bu elə gedir qabağa. Axır, o üçün 4 dənə güllədən sonra bir dənə də şey atıblar. Granatomiyotdur, granatdır, nəsə belə partdır. Granatomiyotla atıblar nəsə. Gəlib partlayıb, bunun yaxınlığında haradasa partlayıb. Onun sağ ayağının dizdən qırıb və dizin üst hissəsinin şey eləyib də, elə bil yandırıb, dağıdıb buradan bu hissəsin üstün, dizin yuxarı hissəsin. Həm də dizdən qırılıb. Bəli, həmin döyüşdə bu şəhid olub. Yəni, qəhrəmanlıq eləyib də, bu adam qəhrəmandır. Necə, adamı fəxr eləyirəm ki, əlbəttə ki, mən heç bilməzdim ki, bu qədər belə dərəcədə filan, ancaq ki, görürəm ki, danışdıqca onun tanıyanlar filanlar, dostları, onu tanıyanlar, nə bilim, Saatlıdan, Sabirabaddan, başqa yerlərdən o qədər adamlar var onun, Lənkəranın özündən, bu Biləsvardan tutma tasları yazan, lerik yazan. Onlar ki, danışanda onlardan gələnlər olur, hamısı da gəlirsən, gəlir qəbir üstündə. Özlərin şəhid eləyirlər, ağlayırlar, o belə diləsi dör. Yəni, bu Akazovitsa belə bir qəhrəmanlıq eləyib ki, o indi hər şeyin üstü açılır da yavaş-yavaş da, bir kərəm olmur ki, indi yavaş-yavaş bunların hamısının üstü açılacaq, onları gizlətmək olmaz ki. Mümkündür, bu əsl qəhrəman olub da, vətən uğrunda şəhid olub, torpaqları azad eləyib, Ali Başkomandanın verdiyi əmrə görə, hücuma keçiblər, döyüş tapşırığını icra eləyiblər
və döyüş tapşırığını icra eləyən vaxtı şəhid olub. Şəhidimiz Emil müəllim haqqında həyat yoldaşı ilə, şəhidimizin həyat yoldaşı ilə biraz danışmaq istəyirəm. Emil müəllim ki, bu qədər dostcanlı olub, biz mən onu şəxsən şəhid olandan sonra tanımışam, özüm uzun müddətdir burada yaşamıram. O qədər dostları, o şəhid olandan sonra o qədər Facebookda, sosial şəbəkələrdə o qədər müəllimlə bağlı xatirələrini paylaşırdılar. Həm mömin yoldaşları vardı, namaz qılan yoldaşları, həm müəllim yoldaşları, məktəbdəki tələbələri, həm də ki, idman klubunda məşqçi işləyib. Bu qədər dostcanlı insan olub ki, bu qədər əhatəsi geniş olub, bütün Lənkəranda onu tanımayan yoxdur. İndi mən təsəvvür edirəm, ailədə necə olub, ailəsinə qarşı. Valideynləri, anası, atası danışdılar. Biraz mən sizlə danışmaq istəyirəm, ailədə necə idi, neçə övladınız var? Biraz ailəniz haqqında danışın. Mən Şəhid Qurbanov, Emilin yoldaşıyam. Emil, yəni, dostlar arasında necə idisə, yəni, evdə də belə idi. Çox mehribanıydı, hər kəsə canı yanırdı, yəni, ürək yanırdı. Hər kəsə bir gözlə baxırdı. Həqiqətən də, yəni, kiməsə sinişirdi də, ürəkdənsə ona çox bağlanırdı. Yəni, onu həmişə istəyərdi ki, yəni, kömək eləsin. Həmişə deyərdi ki, əleyhissalam kimi, yəni, bizə yəni, yardım eləmək lazımdır, yəni, kömək eləmək lazımdırsa, onu eləyirdi. Yəni, bu, evdə mehriban, güləriz, həmişə güləriz idi. Bu adam, yəni, bir dənə çətini işi olsaydısa, həmişə deyərdi ki, məsələ, düzələcək, hər şey yaxşı olacaq. Heç vaxt, yəni, belə, pis niyyət olmurdu, həmişə yaxşı. Hər şeyə də yaxşılıqla cavab verirdi. Yəni, İmam Hüseyn aşıq idi, həqiqətən də. O, evə gələndə, o, Hacı Raminin, Hacı Şahinin möcüzələri var idi. Yəni, onları qoyardı telefonda, elə onlarla yatırdı, elə yuxuya gedirdi, ayılırdı. Yəni, bütün günü onların qulaq asırdı. Ən çox da qeyrət, namus, yəni, vətən. Yəni, həmişə qızına da belə deyərdi. Bir dənə qız övladı var. Bir övladınız var. Bəli, bir övladımız var, qız övladı var. Onu da həmişə belə bəyəldirdi. Yəni, deyirdi ki, həmişə qürurlu ol, vətəni, yəni, vətəni sevirdi, vətəni sevdirirdi ona. Özü ən çox Lənkərancın fəxr edirdi. O Lənkəranlı olmağı üçün fəxr edirdi. Talış olmağı ilə fəxr edirdi. Hər yerdə də yəni istəyirdi ki, Lənkəranın adı ucalsın. Yəni ayın sentyabr ayının 12-si, bir də 13-i uşaqlar aparmışdı yarışa. Onlar biri birinci yerə çıxdı, biri də üçüncü yerə çıxdı. Həmin vaxt uşaqlar getmək istəmirdilərmi yarışa? Yəni, onlarına deyinirdi ki, bəs Lənkəranın adını kim qalxacaq? Həqiqətən də onlar udanda da, o sevindi ki, kaset şeydə də var, telefonda da var, sevinir ki, yəni talışlar da, yəni Lənkəranların adı uzaldı. Həmişə fəxr edirdi, öz Azərbaycanla, yəni Lənkəranın ilə fəxr edirdi. Qarabağda videolarda da var, divarlara da nəsə yazmışdın. Bəli, bəli, orada da yazıb, Lənkəran, Xan Lənkəran sözü yazıb. Divarlara bəli, yazdım. Bəli, divarda yazıb, şey, videoda da var, kasetdə də var, telefonumuzda ki, Xan Lənkəran yazırdı. Həm, vallahi, həm bizdən danışanda Axırın Cəfə danışım, həmişə danışırdı. Oktyabrın 25-i Axırın Cəfə danışdı. Həmişə danışanda deyirdi ki, özünüzə fikir verin, başqa bir söz demirdi, biz deyirdi ona. Sizin də peşəniz müəllimdir, müəllimə işləyirsiniz. Emin də, Emin müəllim də müəllim idi. Ayrı-ayrı yerlərdə işləyirdiniz. Bəli, bəli, yerlərimiz ayrıdır. Amma biz orta məktəbdə bir sinifdə oxumuşuq. Bir məktəbdə oxumuşuq. Bəli, bir məktəbdə oxumuşuq. Orta məktəbdə oxumuşuq. Sonra Allah qismət elədi, universitetə girdik. Bir fakültələrimiz ayrı da olsa. Lənkəran Dövlət oxumuşuq. Bəli, bəli, Lənkəran Dövlət universitetə oxumuşuq. İkimiz də. Yəni, həmin ili biz məktəb qurtardıq. Girə bilmədik, heç birimiz yəni girmədik. O da qaldı, mən də bir il qaldı. O da sanki bir qismət. Bəli, bəli, qismət idi. Yəni, ikimiz də bir yerdə. Lənkəran Dövlət universitetə oxudu, amma ayrı-ayrı fakültələrdə idi. O hərbi müəllim idi, mən isə ibtidai sinif müəlliməsi oxudu. Amma yəni, yenə də deyirəm də gəncliyimiz, uşaqlığımız bir yerdə, gəncliyimiz bir yerdə. Sonra ailə həyatı qurdu. 2002-ci ildə o məktəbi universitet qurtardı. 2002-ci ildə o əsgər getdi. Bir il əsgəri eləyəndən sonra qayıtdı, gəldi. Elə bir sonra, 3 ay sonra baş leytenant, leytenantda oxumaq, zabitdə oxumağa getdi. Sonra getdi işlədi. Elə mən onu elə bir ki, elə gəncliyimizdə, uşaqlığımızda onu əsgər yola salmışam. Sonra zabit, indi də ki... İkinci Qarabağ müharibəsində. Bəli, ikinci Qarabağ müharibəsində getdi.
yani müharibəyə getdi. Həm dedi vətən. Aynı şəxsi yola saldınız onu. Hə, sentyabr ayının 30-u getdi. Bir səhər. Artıq müharibə başlamışdı. Bəli, bəli, müharibə 27-ci başlamışdı. 28-ci buna çağırış gəldi ki, zəng gəlmişdi telefonuna ki, gəlməlisən. Ayın 30-u, 29-u axşam, səhərə yaxın süb namazında 30-u idi. Çıxdı evdən, getdi. Belə. Oradan zəng eləyəndə telefon əlaqələrində nə deyirdi, nəyi tapşırırdı? Həmişə zəng vururdu, 3 gündən bir əlaqə saxlayırdı. Deyirdi ki, set tutmur burada, yəni telefon tutmur da. Yəni biz dağın yuxarı qalxaq ki, sizdən danışa bilim. O danışında heç nə, deyirdi biz yaxşı yayalayıq, bura yaxşıdır. Özünüzə fikir verin, həmişə bu sözü deyərdi. Qızına da deyərdi ki, yəni maşın sürməyi öyrətmişdi ona. O deyirdi ki, bir də maşın sürəndə fikir verəsən, yəni zirvəyə gedəsən, idman var, öz məşqibə gedəsən, həm belə də, yəni özünüzə fikir verin, bir də onu deyirdi. Mən yaxşıyam, mən də deyirdim ki, sən özünə fikir ver, biz yaxşı yerdəyik, yəni sən müharibədəsən. Deyirdi ki, müharibət də indi, yaxşı olar, inşallah tezliklə qayıdaram. Belə, oktyabrın 25-i axırınca bir danışıq oldu. Bəli, oktyabrın 25-i axırınca danışıq oldu, o çox danışdı bizdən həmin günü. Dedi ki, mən ucuza yerə çıxıram, dağa çıxacam. Yəni, ora çatmayacaq zəng, birdən 2-3 gün zəng çatmasa, yəni fikriniz qalmasa, mən zəng vuracaq. 27-ci mən o zəngin gözlürdüm. 27-ci bizim toy günümüzün 19 illiyi idi. Hə, daha heç zəng olmadı. Həmin günü şəhid olmuşdu. Bəli, belə deyirlər. Deyirlər ki, 27-ci saat 3-4 arası şəhid olub. Belə deyirlər. Daha sonra ki, hansı rayon arasında şəhid olub? Qubadlı da. Qubadını alıblar, deyir. 3 kəndinə keçəndə orada şəhid olub, deyir. İndi hansı kənddirsə... Əvvəldən hansı rayonlarda iştirak eləmişdi? Əvvəl buradan gedəndə Ağzabədəyə getmişdi. Bir həftə orada qaldı, bir həftə. Oradan çıxanda zəmirdi ki, mənə ki, bəs mən gedirik, biz gedirik, bilmirik hara aparırlar. Ya Füzuliyə gedəcək, ya da ki, Tərtərə. Və bizdən olan uşaqlara Füzuliyə aparıblar. Sonra gedə-gedə danışa-danışa gedirdi, dedi ki, bəs Beyləqandan keçirəm, Yevlaqdan keçirəm. Mən deyirdim ki, Beyləqanda qalsan yaxşıdır da, Beyləqanda əsgəri eləyib, hər yeri tanıyır da. Dedi, yox, Beyləqanda saxlamayacaqlar. Sonra Füzuliyə getmişdi, oradan sonra, deyirsən, Cəbrailədə olmuşdu. Belə, bir də bəzəyim vurdu, mənlə danışanda dedi ki, biz 3 tabor gəlmişik. Valla 2 taborumuz məhv olub, şəhid olub da, yəni yoxdurlar. Bizdən də 7 nəfərimiz şəhid olub, biz qalmışıq. Həm Allahın qisməti etdi uca zirvəyə qalxmaq. Valla burada da elə zirvədən zirvəyə qalxırdı, elə idmanı qalxızırdı, idmanla zirvələrə qalxızırdı. Uşaqları var idi, tələbələr var idi. Həm şəhid oldu zirvəyə qalxdı da, bizi də qalxızdı o zirvəyə. Mən fəxr edirəm də, o şəhid olub. Düzdür, adam bir tərəfimiz yoxdur yəni. Həyatda ən böyük arzusu nə idi onun? Həyatda ən böyük arzusu o dedi ki, qızımın toyu. Həmişə deyirdi ki, görəsən qızımın toyu görədir ya. Dostları da danışırdı belə deyirdi. Getməmişdən 2-3 gün qabaq deyir, dostları danışırdı, 2-3 gün qabaq deyib ki, Çaycıda oturublar, danışırız Çaycıda, deyib ki, görəsən mən qızın toyunu görəcəyəm. Belə. Allah rəhmət eləsin, Allah sizə səbir versin. Emin müəlləm, bu qısa ömürdə neçə yaşında rəhmətə gedir? 40 yaşında, avqustun 25-i 40 yaşı oldu. O heç vaxt ad gün eləmirdi özünə. Heç eləməmişdi, mən 20 ildə onunla həyat yoldaşıyam. 25 ildir tanıyırıq bir-birimizi. Heç vaxt ad gün eləməmişdi özünə. Bir dəfə 11-ci sinifdə ad gün eləmişdi. Bir də ki, heç eləmirdi ad gün. Bu 40 yaşında ad gün elədi. Adətən 40 yaşını qeyd eləmirdi. Eləmirdilər, həqiqətən də. O yüzden məhrəmli idi, məhrəmli aydı. Dedi, düzdür, ad gün eləmirəm ki, gedək də ehsandır da. Yəni, süfrə açaq, yiyək, ehsan eləyir. Amma mən yenə dedim ki, yoxdur, 1-2 gün sonra gedək də, yəni həmin günü eləmə. Dedi, əşi, yox, nə var, mən belə şeylərə inanmırdı da. Dostlarını yığmışdı, kim idi, ailə üzvləri? Ailə üzvləri idi, mənim ata-anam, bacılarım, qardaşım. Bir də bəli, öz ata-anası, başqa bir şey, başqası yox idi, ayrıca ailəliyicə gedirdi. Gülləyənə damışdı. Bəli, bəli, belə idi. Ancaq harasa getsə də ailə ilə gedirdi, yəni başqa bir kəslə getmirdi. Hə,
həmişə bizi qoruyurdu. Yəni başqa yerə ya da məni aparmağa, yəni nəsə çəkinirdi, bizi qoruyurdu. Ən çox qızı qoruyurdu. Deyir ki, qız uşağıdır da. O gecələr gələndə o qızı öpürdü. Mənə deyirdi ki, yəni mənim acığıma ikinci dəfə öpürdü onu. Deyirdi ki, sən acığıma ikinci dəfə öpürəm onu. Deyir ki, Məhəmməd peyğəmbər deyib ki, qızı öpən cənnətə düşər də. Qoy hər gün gələndə deyirdi ki, bəlkə məni o cənnətə saldı. Onu öpüşlər cənnətə saldı. Həqiqətən də belə oldu. Allah hamına səbir versin, biz də onların içində. Əlbəttə, ağır dərddə amma yenə də möhkəm almaq lazımdır. Öyle balaca qızınızın xatirinə yaşamaq lazımdır. Qızın gələcək xoşbəxt həyatını təmin eləmək lazımdır ki, evin müəllim də ruhu şad olsun, yaran qalmasın. Siz maşallah savadlı qadınsınız, ziyalı xanımsınız. Həm dünyəvi elmləri bilirsiniz, həm də ki, dindən də xəbəriniz var bu ailədir. Həm mömin ailədir, Emin müəllim özü də. Və 10 ildən çox namaz qılıb. Bəli, bəli. 10 ildən çox idi. O əsgər gedəndə, 2002-ci ildə əsgər getdi. Əsgər gedəndə o namazı götürdü evdən ki, aparıram. O özə namazı mənə deyir ki, mənə örgət. O hələ yavaş-yavaş örgəndə. Sonra əsgər getdi, ondan qabaq da qılırdı. Sonra əsgər getdi. Əsgərdə deyirdi ki, bəs namazı aparma da, yəni nə bilsən orada necə var, deyirdi, eyb yoxdur da, təmizdir, torpağı da haqda tutsa qılarım. Əsgər gedəndə də namaz apardı ki, orada qılmağa da. Elə 2002-dən elə bu yana qılırdı da, namaz qılırdı, oruç tuturdu, düzdür, kökü idi deyə, orucu çox tuta bilmirdi. Elə bir əhiyyələrdə tuturdu. Amma mən tuturdum, mənlə tuturdu bərabər, deyirdi ki, bugün oruç tutam. Mən də deyirdim ki, yox, sən bugün oruç ola bilməzsən də. Gedəcəksən, yiyəcəksən, gələcəksən. Həqiqətən də belə olurdu. Gedirdi, bir dövüm gəldi, deyirdi, qala bilmədim, açdım. İdman edirdi. Bəli, idman edirdi, deyir, susuzluğa dözə bilmirdi. Amma yəni orucu da tuturdu, bu 2-3 ildə orucu tutmuşdu, yəni həmişə tuturdu. Oruc tutur, namaz qılırdı. Həm hər kəsi də öz uşaqlarını, orta məktəbdə uşaqları var idi. Valla danışırlar uşaqlar. Dedi, biz pis yollardan çəkindirir də, bizi apardı zirvəyə pulsuz idman məşq elətdirməyə. Bəli, xüsusilə də Lənkəran yeri üçün, mən də burada yaşayıram, bilirəm buradakı vəziyyəti. Özüm də şəhərdə məktəbdə oxumuşam. Lənkəran yeri üçün, yəni belə bir adamların, gəncləri həm dini tərəfdən namaza gətirmə, həm də ki, idman da sağlamlıqdır. Çox böyük, yəni onun bəlkə də qiymətini biz bəlkə də sağlığında bilməmişik. Xüsusilə də bizim zonada daha çox ehtiyac var ki, ona ki, yəni gənclərimiz tam da olmasa müəyyən mənada pis vərdişlərə qurşananlar var. Amma evin müəllimi ətrafında olan gənclərə baxıram. Biz o gün şəhidin məzarını da ziyarət elədik, orada gəlmişdi dostları. Biz həmən günü şəkil paylaşmışdıq, çoxlu insanlar Facebookda yazırdılar, yaxın dostları. Arada ortaq dostlarımız da vardı, mənim də sinif yoldaşlarım var ki, onlar da birlikdə həm Emin müəllim onları idmana hazırlayıb, sağlam olmaq üçün, təbii ki, onlar çempion olan deyirlər, özləri üçün məşq ediblər. Həm də ki, Allah yolunda, yəni pis vərdişlərdən uzaq olmaq üçün, kimisi deyir ki, mən Emin müəllimlə tanış oldum, ondan sonra içkini attım, kimisi deyir, başqa pis vərdişlərimi attım. Təbii ki, Allah Taala onların da savabını, hamını şəhidimizə ehsan eləyər, Allah rəhmət eləsin Emin müəllimi. 40 il belə də böyük yaş deyil, amma 40 il ərzində Emin müəllim öz adını həm Lənkəranın tarixinə, həm də Azərbaycanın tarixinə yaza bildi. Sizin də bir fəxr edə biləcəyiniz bir yerdir ki, qızınız da Lənkəranda yaşayır, bir yerə gedəndə hamı da Emin müəllimin qızıdır, siz də Emin müəllimin yoldaşı kimi tanıyırlar. Allah sizə can sağlığı versin, Allah qızınızı xoşbəxt eləsin. Bir də bütün ailənizə Allahdan səbir diləyirəm. Çox sağ olun. Amin.